Bura çoxlarının bilmədiyi, görmədiyi, deməli, Daşqaçay kəndindən sonraki balaca kəndlərdən biri Armudlu. Bu Armudlu kəndi nəyə bənzir? Yəni, misal üçün, Çınarlı kəndindən sonra olur, yox, şeydən sonra, misal qumdan sonra nədir Çınarlı çayın o tərəfi? Misal, Qaşqaçaydan sonra çayın o tərəfi nədir? Misal, Armudludur. Yılsudan sonra çayın o tərəfi nədir? Tovlatalardır. Buna bənzər, bax, belə bir kənddir, bələdiyyəsi birdir. Hal-hazırda güclü abadlı işlər aparılır kənddə, sezona hazırlıq görünür. Artıq bu kənddə də müəyyən qədər, yəni, turizm imkanları var. Düz hələ deyirlər, yolu asfaltlamayıb, asfaltlanacaq yəni, amma inşallah belə də maraqlı olur yəni, belə vəziyyətdə olmaq. Burada da qonaq evlərinizə də olur, yəni. Belə bir körpüsü var. Buradan çay axır. Qaşqaçay çayı deyirlər. Qaşqaçay kəndinin adı gələn yer. Yəni, əsas Armudlunu Ay dərəsi ilə tanıyırlar. Ay dərəsi o tərəfə gedirlər. Amma ora gedənlər kəndə girmir də. Yəni, Qaşqaçay tərəfdən geçir. Amma bir çox Qaşqaçay kənd sakinləri deyir ki, yox, deyir, Ay dərəsi bizimdir, deyir. Bir sözlə, elə. Yəni, gəzməyi görməyə dəyəndir. Traktorumuz da oradadır. İşlər gedir, qızğın işlər. Siz gələcəksiniz deyə hazırlıqlar görürük. Qızğın hazırlıqlar gedir. Burada Armudlu kəndinin mərkəzi balaca bir kənddə ilə çox da böyük deyil. Hər birinizi gözləyir. Mən buradan fırlanıram, qayıdıram. Mən